Birinci xəbər, sən əbədisən. İkinci xəbər, sənin vaxtın azdır, dünya çox məhduddur, qısadır. Bu qısa həyatda neynədin, elədin? Bu qədər fürsətim var, can bədəndən çıxana qədər fürsətim var. Fürsət can bədəndən çıxanda bitir. Dünyadan köçəndən sonra bir artıq Sübhanallah deyənməyəcəksən. Bir Sübhanallah deyənməyəcəksən. Tutum artırmaq mümkün olmayacaq. Əldən vermə. Əbədi həyat bu qısa həyatın nəticəsidir. Milyardlarla il qalacağın yerin bütün taleyini burada, konturlarını burada cızırsan. Bütün təməlini burada yaradırsan hər şeyi. Keçən dəfələrdə dedim, özdə ki, o qədər geniş aləmdir ki. Məsələn, burada biri öbüründən bir dənə artıq salavat deyibsə, orada 100 il məsələn deyirəm, 100 il fasilədir. 100 il ötdü keçdi öbürsün. Bu qədər geniş aləmdir. Əndazələr çox genişdir. Biri bir kiçik bir əməldə öbürünü qabaqladısa, xeyli ötdü qabağa, xeyli. Belə bir yarışdır bu. İnsan əbədi həyatı düşünəndə sevinc gəlir ona. Və dünya həyatının isə fürsət olduğunu görəndə dünya həyatda şirinləşməyə başlayır. Başlayır zövq almağa, həyata yarış kimi baxır. Adamda var axı yarışdan zövq alır. Bizim ən gözəl əyləncələrimiz oyunlarımızdır. Biz oynamaq istəyirik, əylənmək istəyirik və həyat yarışa çevrilir. Çünki yeganə və bitəcək bir fürsətdir. Bu da belə. Həyatla bağlı sonra nə danışdıq? Həyatla bağlı sonra bunu danışdıq ki, həyat imkanlardan ibarətdir. Hansı imkanlarımız var? Hansı imkanlarımız var? Dünyada və ahirətdə. Ahirətdə imkanlarımız məhdudiyyətsizdir. Burada isə imkanlarımız məhduddur. Dünyada imkanlarımız məhduddur. Adam həyata başlayır yaşamağa. İlk qarşılaşdığı şeylərdən biri nədir? Məhdudiyyət. Məhdudiyyət. Uşaq uşaqlığından görür ki, məhdudiyyətlə toqquşur. Hər istədiyi olmur. Bu artıq məhdudiyyətdir. Birini götürdüsə birinə yer qalmır. Məhdudiyyətdir. Seçməli olur, məcbur olur. Axı, mən niyə seçməliyəm? Çünki məhdudam. İkisini də seçəmirəm bəzən. Məhdudiyyət ilk qarşılaşdığımız şeydir. Yeməyin həddi var. Bir vedrə alma yiyə bilməz adam. Banan yiyə bilməz adam, məsələn. Uşaq istəyər yesin, görür, məhduddur. Məhdudiyyət var. Və başlayır nəyə fokuslanmağa? Nemətlərin özündən çox məhdudiyyətinə fokuslanmağa başlayır. Və başlayır şikayət eləməyə. Sual deyir, bura niyə belə yerdir? İlk etirazı başlayır. Bura niyə belə yerdir ki, yaşamağa başlayan kimi məhdudiyyətlərindən qarşılaşırsan? Nəyinsə var, nəyinsə yoxdur. Bu yox nədir axı? İstəyirəm hər şey olsun. Yoxdur amma. Niyə belədir? Niyə belədirsin cavabını dedik. Bir də deyim. Məhdudiyyət adamı inkişaf etdirən ən əsas vasitədir. Məhdudiyyət olmasa adam inkişaf edə bilməz. Misal çəkdiyi futbol oyununda topun məhdud sayda olması oyuncunu inkişaf etdirir. 22 dənə top ver, onda həm maraqsız olur, həm də adam inkişaf eləmir. Məhdudiyyətlər həyatı maraqlıdır, yoxsa həyat maraqsız olardı. Bir adam futbol oyunundan başı çıxmaya, 10 yaşlı uşaq olaraq, oturub qışqıracaq, ağlayacaq ki, niyə alırlar top əlimdən? Qoy çəkilsin, hamı mən gedim, qol vurum. Niyə qapı bütün meydança boyda deyil, mən hərdən vururam, gedib qapıdan keçə bilmir. Uşaq başa düşmür axı, amma böyüdür ki, onda maraqsız olardı. Hamıya bir top ver, qapı da bütün meydança boyda olsun, elə hara attınsa qol olsun. Əgər elə olsaydı, məsələn, deyək də, Ronaldo ilə mənim aramda fərq olmazdı. Ronaldo nə üçün Ronaldo olur?
Ona görə ki, o məhdudiyyətləri yara bilir, keçə bilir. O məhdudiyyətlərlə mübarizədə içində o oyunçuluq istedadı üzə çıxır, inkişaf eləyir. İnkişaf üçün məhdudiyyət lazımdır. İnkişaf üçün məhdudiyyət lazımdır. Bura qədər keçən dəfə danışdıq, keçən dəfələrdə. Bir dənə də sual verim, bu əlavədir. Axırıncı mövzumuzdur. Nə ki qalmışdı, onlara qısa-qısa toxunmağa məcburam. Çünki hər mövzunu da aylarla danışmaq olmur. Bəzən yavaş-yavaş mövzu yoğurmağa başlayır adam. Ona görə istəyirəm, da vaxt az da olsa, qısa eləyim, yekunlaşdırım. Qalan məsələlərə qısa toxunum. Sual budur. Niyə bəs dünyanı cazibəli yaradıb? Niyə dünya cazibəlidir? Axı biz yuxarı getmək üçün yaranmışıq. Bəs niyə bu özünə çəkir bizi dünya həyatı? Dünya niyə bizi özünə çəkir? İmkan vermir biz pərvaz eləyək. Dartır, çəkir, maqnit də elə bil. Yapışdırır bizi özünə. Əsir eləyir bizi. Cavab budur ki, uçuş onda ləzzətli olur ki, uçuşun ləzzəti nədədir? Cazibəni yarıb keçirsən. Cazibədən qopub uçursan, maraqlı onda olur, cazibəli onda olur. Dünyanın cazibəsi olmasaydı, qopmaq maraqlı olmazdı, elə havada asılı qalardı. Dünya cazibəsi var, çəkir özünə, müxtəlif istəklər yaradır, qopursan, yarırsan, uçursan onda uçuşun ləzzətinə bax. Uçuş onda ləzzətli olur. Dünya uçuş da belədir, dünyəvi baxımdan təyyarə cazibəni yarıb qalxmalıdır. Yerin cazibəsi var, çəkir hər şey özünə. Mənəvi də belədir. Mənəvi həyat da belədir. O çəkirsən özünə, sən qopub gedirsən. Uçuşun qiyməti olmazdı əgər dünya səni özünə çəkməsəydi, cazibəsi olmasaydı, ləzzətli olmazdı. Sənə artıq enerji lazım olur qopmaq üçün. Bax, bu enerji səndə o cazibə nəticəsində formalaşır. Dünya özünə çəkməlidir səni. Onda sən Allahla aşiqanə müamilə eləyə bilirsən. Çünki cazibəli bir şeydən qopdun ona görə. Onda mənalı olur, onda qiymətli olur. Dünya həyatına baxanda nə görürük? İki şey görürük. Bir, imkanlar və məhdudiyyətlər. Məhdudiyyətdən danışdıq. İmkandan danışaq. Bir 20 dəqiqə mənim vaxtım olar, çalışım sığışdırmıram. İmkandan danışaq. Məsələn, evli imkandır, məhəbbət, bunlar həyatın imkanıdır, yemək, içmək, bunlar imkanlarımızdır. Bu dünyadakı imkanlarımız. Bunları niyə verir bizə? Məhdudiyyəti bildik, məhdudiyyət bizi böyüdür. İmkanlar nəyinir? İmkanların xüsusiyyəti nədən ibarətdir? Bir, neymətlər verilir ki, neymət verənlə sənin aranda sevgi yaransın. Allah Həzrəti Musa'ya dedi ki, ged insanlara mənim neymətlərimi xatırla, onu da mənə sevəcəklər. Aşıqana münasibət. Adam neymət verəni sevir. Neymətlər bir, demişdim keçmişdə, telefon nömrəsi kimidir. Bəhanədir ki, əlaqə yaransın. Amma biz nömrəyə, elə bir bizə zəng edib, baxırıq, nə qəşəng nömrədir. Əla nömrədir, gözəl, götürmürük. Ay qardaş, cavab verir, bu nömrə bildi, yaxşıdır, qəşəngdir. Amma bəhanədir ki, əlaqə saxlayasan, o sən. Neymətlər belədir, neyməti verir, deyim, mənə diqqət elə, mən vermişəm. Biz neyməti delişirik, nə gözəldir bu, nə qəşəngdir, başımız qarışır, onu göndərəni tanımırıq. Neymət göndərəni tanımaq üçündür. Neymət gözəldir. Gör verən, o neyməti verən nə qədər gözəldir.